Hey uşaqlar, adım Tamara. Hər kəsi koronavirusun bugünkü ən böyük epicentri olan New Yorkdan salamlayıram. ABŞ ölkə olaraq təsdiqlənmiş xəstələrin sayına görə Çini 1-2 həftə olar ki, artıq keçib. Güman etsək ki, rəsmi rəqəmlər doğrudur. ABŞ-da hal-hazırdakı rəqəmimiz yarım milyon ətrafındadır və təəssüf ki, 1-2 gün əvvəl virusa görə, ölümlərin sayına görə İtaliyanı keçərək birinci ölkə oldu. Bu hələ bildiyimiz xəstələrin sayıdır, çünki hər yerdə olduğu kimi burada da testlərin çatışmamazlığı var. Şəhərdə karantində olanda 2 həftənin içində demək olar ki, ictimai yerə 1-2 dəfə çıxdım və bunların hamısı ərzaq mağazasına getmək üçün idi. Şəhərdə ərzaq mağazalarında deməzdim ki, media şişirtdiyi qədər hər yer boşdur, cəmaət acdan qırılır. Yox. Axırıncı dəfə şəhərdə ərzaq mağazasına gedəndə çəkdiyim və bura qoyacağım şəkillərdən görəcəyiniz kimi sadəcə müəyyən ərzaqlar, dondurulmuş yeməklər, konservdə yeməklər, bir də ki, tualet kağızı bitmişdir, qalan ərzaqlar dolu idi. Bu ərzaqların bitməsinin də səbəbi o idi ki, bunları çəkdiyimdən bir gün əvvəl fövqəladə vəziyyət rəsmi olaraq elan olunmuşdur və buna görə bir panika dalğası var idi və hamı ərzaq mağazalarına qaçmışdır. Amma mağazalar növbəti gün açılanda yenə də hər şey ilə dolu idi. Bu arada çox mağazalar maraqlı bir şey tətbiq ediblər. Bunu senior hour adlandırırlar. Səhər-səhər açıldıqlarından birinci saat ərzində ancaq yaşlılar alış-veriş edə bilər. Məlum səbəblərə görə. Bundan əlavə, əminəm ki, hər yerdə olduğu kimi mağazalarda yerdə nöqtələr qoyublar ki, insanlar bu nöqtələrdə duraraq sıranı tutanda bir-birinin arasında məsafəni də tutmağa yaddan çıxartmasınlar. Bundan əlavə, prezident hər gün müəyyən saatda canlı press konferensiya aparır, vəziyyət barədə danışır və jurnalistlərin suallarını cavablandırır. Tək keçən həftə ərzində unemployment benefits almaq üçün dövlətə 6 milyondan çox adam ərizə verib. Bu arada bu işsiz olanlar üçün maddi kömək virusdan qabaq belə həmişə olub və mən bildiyim qədərilə fərqli dərəcədə bütün dövlətlərdə var. İldə 75 mindən aşağı qazanan insanlar üçün $1200 məbləğində pul verilməlidir. Deyilənə görə məhz bugün bir qrup insana bu məbləğ artıq bank hesablarına yatırılıb. Ay çık oyununda bir alan kimi çalır? Kim alır? Geri. Arantını ay görürsünsə bir ailə çalır. Qoymayın, xahiş edirəm. Vaxtım çatmasa mənlik deyil. Bu paket üçün götürülən dövlət pulu sonra növbəti 10-20 il ərzində vergi ödəyicilərin cibindən götürüləcək. Dövlət ilə yanaşı və bəlkə də dövlətdən daha çox özəl sektor cəmiyyətə kömək edir. Bunlar əsasən böyük korporasiyalardır. Onlar xeyriyyə orqanizasiyalarına pul verirlər, öz fabrikalarında istehsalı dayandırıb, əvəzinə orada hospitallar üçün pulsuz maskalar düzəldirlər və s. Çünki burada çoxlu postsovet ölkələrdə alışdığımız kimi dövlət ən böyük instansiya deyil, kapital və güc baxımından. Buna görə hamı oturub ancaq dövlətdən hər şeyi gözləmir. Həm də bu böyük korporasiyalar üçün brendlərini gücləndirmək üçün bir fürsətdir. Bundan əlavə bildiyim qədərilə hal-hazırda kimsə icarə haqqını və ya ipotekanı gecikdirdiyi üçün onu evdən çıxartmağa qanunsuzdur. Evdən çıxmaq üçün heç kimdən icazə almamalısınız və çıxsaz belə sizə heç kim heç nə deyən deyil. Çünki karantin ingiliscə necə deyərlər, qanunla enforced deyil. Və insanların əksəriyyəti vəziyyətə məsuliyyətli, anlayışla yanaşırlar və özləri bayıra çıxmamağa seçim edirlər.
bütün təhsil sistemi başqa ölkələrdəki kimi internetə köçüb, dərslər onlayn olaraq keçirilir, bağçadan tutmuş universitet tələbələrinə qədər. Rəsmi olaraq dövlət karantinin hələlik ancaq aprelin sonuna qədər olmasını elan etməsinə baxmayaraq, yerli ştatlar administrasiyaları öz qaydalarını tətbiq edirlər. Məsələn, bu yaxınlarda məhz New York elan edib ki, təhsil müəssisələrini minimum sentyabra qədər açmayacaq. Təhsilin onlayn olaraq nə qədər uğurlu olmasına gəldikdə isə, onu deyə bilərəm ki, bildiyim dost, tanış universitet tələbələri üçün bu böyük problemsiz keçib. Çünki onsuz da tələbələrin 99%-ında kompüterləri var və müəllimlər onsuz da ev tapşırıqlarını adətən onlayn olaraq universitetin portallarında yerləşdirildi. Sadəcə indi dərsləri də o portallarda keçirdirlər. Mənim donur sizə yanaşma var. Pozitiv yanaşma, obyektiv, normativ yanaşma isə şəxsi. Vəziyyət barədə danışmaq istədiyim bu qədər idi. Ən əsası vəziyyətdə məsuliyyətli yanaşmağınızı xahiş edəcəm. Siz bir günün içində sağlam görünən, amma virusu olan birini qucaqlayıb, sonra gedib bəlkə də o qədər güclü immuniteti olmayan birini qucaqlasaz və virusu ona ötürsəz və birdən kim bilir, bu adam öz həyatını dəyişsə, bu sizin günahınız, sizin məsuliyyətiniz olacaq. Məndən bu günlük bu qədər. Sağ olun, salamat qalın.